UEFA Konferans Ligası'nda uğurla çıxış edən Zirə komandası ölkə çempionatının yeni mövsümünə qələbə ilə başlayıb. Baş məşqçi Rəşad Sadıqovun yetirmələri ilk turda Səbail ilə üz-üzə gəliblər. Oyunda hesab 12-ci dəqiqədə açılıb. David Volkov fərqlənib. 27-ci dəqiqədə Volkov ikinci topu dənizçilərin qapısına göndərib. Fasilə ərəfəsində isə Gürcüstanlı hücumçu hat-trickini rəsmiləşdirib. İlk hissə qartalların 3-0 hesablı üstünlüyü ilə bitib. İkinci yarının əvvəlində Ayman Bouvali qollardan birinin əvəzini çıxıb. Lakin Səbailin bundan artığına gücü çatmayıb. Oyunda son nöqtəni əsas vaxtı artırılan dəqiqələrdə İssa Cibrila qoyub. Zirə Səbail 4-1. Qeyd edək ki, Zirə komandası növbəti turda sabahın qonağı olacaq. Səbail isə Neftçini qəbul edəcək. Xatırladaq ki, UEFA Konferans Ligasında 3-cü təsnifat mərhələsinə yüksələn Zirə burada Xorvatiyanın Osijek kollektivi ilə mübarizə aparacaq. Tərəflər arasında ilk maç avqustun 8-i Xorvatiyada, cavab görüşü isə avqustun 15-i Bakıda olacaq.